inandırır. Mənim uşağım nə idi ifadə, nə çıxartmış ortalığa, hansı dəli çubuğu çıxartmış ortalığa. Yalandan hamısı uşaq da tipdirmi, izahatları yazıb deyirlər. Mənim uşağım öz dili ilə verdi, şikayəti izahatı heç birini boyuna qoyub deyir, önəm daşımır. Yətər olur, saxta izahatlar önəm daşıyır, mən balamın ölümü önəm daşımır. Nə dəfələrlə başı prokurorluğa, polisə, ondan sonra şeyə, hamısına xəbər eləmiş, heç kəs gəlir, mənim uşağımdan izahat almayır. İndi də deyirlər ki, sənin uşağın öz-özün yandırıb. 10 litri kanistri gətirib qoyublar ora. Bu kanistirdə ancaq oğlu təsarifatdan zəhərli bir maddə olan kanistirdir. Mənim fakt onu kamaz şofri deyil ki, iki nəfər orada mən avəsəfi gətirəndə qaçdı. Avəsəf də uşağın yanına çatan kimi, bomba kimi partladı uşaq. Mən belə bu ölkədən nə istəyim, nə deyim, hara deyim dedim, hara baş götürüm gedim. Bu cürə mənim ikidim öldürümlər, məni bu gün kökülətən heç hara bəlumat verə bilmirəm, heç hara bildirə bilmirəm. Baxın, mən mənim uşağımı ay 26 günü avəsəf killər görür, nə günə qoyur. Qızıl qanına qalpan eləyir, bu işi safa ört bastır elədi. Sizə qurban olaraq, ay vəzifəli şəxslər, ay deputatlar, ay nazirlikdə oturanlar. Mənim balam İsmail rayonunda vəhşicəsinə, ermənicəsinə yandırıblar, indi mən sübut eləyə bilmirəm heç kəsə. Buranın prokurorluğu nədir? Mən deyə bilmirəm. Uşağım yeri prokurorluqda dərdin deməyə, prokuror təzif göstərməmiş oğuma Nərman müəllim. Belə olmaz, ay vəzifədə oturan şəxslər, ay nazirliklər, ay deputatlar. Belə olmaz, belə qanunsuzluq olmaz. Mənim bir gidim, belə başdan xarabdır, anormal idi. Ondan sonra psixi xəstə idi, öndə yandırır gözün. Uşaqlar günü, ayın biri günü, Mustafa marketdən cirniyyət alır. Gedim uşağı görməyə, ay amma gəl, mənim qızımı. Pozğunluq adında üstdən çıxardıblar, pozğunluq deyə bu işimi sökməsin elə. Mənim uşağımı arxadan benzin töküb yandırıblar. Ay Bakı prokurorluğu. Ay nə bilim, Zakir Qaralov, sizdən xayiş eləyirəm, bu iş ört bastır elə, dala gidin, mən sorba başı bastırmamışam, o boyda git bala bastırmışam, mən hara getməliyəm, dərdimi kimə deməliyəm, bacıya gidib öldürüblər, benzinə təkib atlayıb ağa səhvkillər, elə zülüm olmaz. İsmaili prokurorluğu hal-hazırda nə məlumat verir sizə? Bakı prokuror Nərman müəllim mənə deyir ki, Tural müəllim mənə deyir ki, siz verir şikayətlər, şahidlər, izahatlar, önəm daşımır. Nətər olur mənim uşağım, yandırırlar arxadan. Onlar verən saxta izahatlar, önəm daşır mənim balamı, bizim izahatımız, uşağımın ağacından çıxan kəlimə önəm daşımır. Belə şey olar, ay Mehriban xanım, dəfələrdə sizə səslənmişəm, mənim uşağımın qanın İsmail rayonu batırır, belə şey olmaz. Belə bir şeybət olmaz. Ay deputatlar, ay nazirlikdə oturanlar. İçəridə... Mən uşağımın qanını batırırlar. Mən xahiş edirəm. Mənim işimi İsmail rayonundan çıxartsınlar. Verilsin ağır cinayətlərə. Yəni deyilir ki... Mən deyilir ki, deyən qanun deyil. Belə qanunsuzluq olur. Yəni İsmail prokurorluğunda deyirlər ki, sizin verdiniz şahidlər, heç bir əsaslaşımı... Qanun deyil, önəm daşımır. Amma onların verilir. Xəstəxanada o uşaq